Hər vaxtınız xeyir olsun əziz izləyicilər. Hər birinizi salamlayıram. Bizim bugünkü test izahımız Dim test vəsaitindən sözün tərkibi, kök və şəkilçi haqqında olacaqdır. Birinci sual. Kök 2 leksik bir qrammatik sxeminə uyğun olan sözü müəyyən edin. Bildirkilər. Bildir sözün kökü bildirdən bildirkə əmələ gəlir. Lər qrammatik şəkilçidir. Xalçasıdır. Xalça sözün kökü ç leksikdir. Dır qrammatik şəkilçidir. Dinləyicimiz. Dinlə sözün kökü İci leksik şəkilçidir, mis qrammatik şəkilçidir. Həvəs, həvəsdən həvəskar əmələ gəlir, lardan qrammatik şəkilçidir. Yaşadan, yaş, yaşa, yaşat, da qrammatik şəkilçidir. Bizə də kök 2 leksik bir qrammatik şəkilçi lazım idi. Cavabımız olur Y variantı. İkinci sual. Qaraldılmışdır. Qara sifətindən qaralmaq, qaralmaqdan qaraltmaq, qaraltmaqdan qaraldılmaq əmələ gəlir. Mış və dır qrammatik şəkilçidir. 3 leksik 2 qrammatik şəkilçi olur. Cavabımız A variantı. Üçüncü sual. Tərkibinə görə təhlil baxımından biri digərlərindən fərqlənir. Qoca sifətindən qocalmaq, qocalmaqdan qocaltmaq əmələ gəlir. Ir indiki zaman şəkilçidir. Çoxaltdır. Çoxdan çoxalmaq. Çoxalmaqdan çoxaltmaq, çoxaltmaqdan çoxaltdırmaq. Dır əgər leksikdirsə, dırdan sonra maq artıra bilirik. Soldan solğun, solğundan solğunlaş, öp qrammatik şəkilçi. Çağır, çağırdan çağırış, çağırışdan çağırış. Cəmələ gəlir, lar qrammatik şəkilçi. Yaşandı, yaşdan yaşa, yaşadan yaşan əmələ gəlir, dır qrammatik şəkilçidir. Demək cavabımız olmalıdır B variantı. Çünki digər variantda kök 2 leksik bir qrammatik şəkilçidir. Amma B variantında kök 3 leksik şəkilçidən ibarətdir. Dördüncü sual. Kök və şəkilçilərə düzgün ayrılmış sözü müəyyən edin. Yəni kök şəkilçiyə ayırma, hecalara ayırmadan eyni anlayış deyil. Çalışmaların, çalış sözün köküdür. Ma leksik şəkilçidir. Lardan ın qrammatik şəkilçidir. Əlvan sözün kökü lıq leksik şəkilçidir. Dəyiş sözün kökü kən leksikdir, lik leksikdir. Göstər sözün kökü il leksikdir, miş qrammatikdir. Döyməkdən döyüşmək, döyüşməkdən döyüşkən, döyüşkəndən döyüşkənlik əmələ gəlir. Doğru formada ayrılan Y variantındakı döyüşkənlik sözü olur. 5-ci sual. Hansı bənddəki sözlərə ön şəkilçi artırmaq olmaz? Elə A variantında su, torpaq, hava. Savad, bisavad, baməzə, namümkün, namünasib hamısına ön şəkilçi artıra bilirik. 6-cı sual. Hansı bənddəki sözlərdə 2 leksik şəkilçi vardır? Yol sözünün kökü daş leksikdir, da qrammatikdir. Kitab sözün köküdür, xana leksikdir. Sürət sözün kökü li leksikdir. Bizdən 2 leksik istəyir. Qum sözün kökü sal leksik, lıq leksik. Sənət sözün kökü kar leksik, ın qrammatik. Bağça, çılıqdan, bağ, bağdan, bağçı, bağçılıq, dan qrammatikdir. Döydən döyüş, döyüşdən də döyüşkən əmələ gəlir. Kitabdan kitabxana, kitabxanadan kitabxanaçı əmələ gəlir. Güldən, güldan, güldandan güldandakı əmələ gəlir. Cavabımız C variantıdır. C variantındakı sözlərdə kök və 2 leksik şəkilçi var. Qəhrəman sözün kökü lıq leksik şəkilçidir. Güldən gülçü, gülçüdən gülçülük əmələ gəlir. Ov sözün kökü laq leksikdir, da qrammatikdir. Bağdan bağça əmələ gəlir, da qrammatikdir. Əkdən əkin, əkindən əkinçi, əkinçidən əkinçilik əmələ gəlir. Çalış sözün kökü qan leksikdir, lardan ın qrammatikdir. Demək cavabımız olmalıdır C variantı. 7-ci sual. Hansı bənddəki sözlərin hər birində 2 leksik şəkilçi işlənib? Əkinçilər. Əkdən əkin, əkindən əkinçi əmələ gəlir, lər qrammatikdir. Böyükdən böyük, böyükdən də böyüklük əmələ gəlir. Duzdan duzsuz, duzsuzdan duzsuzluq əmələ gəlir, dan qrammatikdir. Bizə lazım idi ki, 2 leksik şəkilçi olsun, elə A variantı olur. Qarşıladı. Qarşıdan qarşıla əmələ gəlir, D qrammatik. Bilmirdi. Bil sözün kökü M inkarlıq şəkilçisi, 22 zaman şəkilçisi, D idi hissəci. Hamısı qrammatikdir. Saxla sözün kökü D keçmiş zaman şəkilçisidir. Bacar sözün kökü D feil sifət şəkilçisidir. Vəziyyət sözün kökü vəziyyəti birinci i mənsubiyyətdir, N bitişdirici, növbəti ə yönlü kal şəkilçisidir. Yaşadılar. Yaş ismindən yaşamaq feil əmələ gəlir, D keçmiş zaman şəkilçisidir, lar da şəxs sonluğudur. Göndər sözün köküdür, D feil sifət şəkilçisidir.
Yazdan yazı, yazıdan yazılı əmələ gəlir. Hirs sözün kökü lən, leksik, məhk, qrammatik. Tərif sözündən təriflə əmələ gəlir, y bitişdiricidir, 22 zaman şəkilçisidir. Vəfa sözündən vəfasız əmələ gəlir. Gör sözün kökü əndə, fe'li bağlama şəkilçisidir. Cavabımız olur A variantı. 8-ci sual. Baxımsızlıqdan. Bax sözün kökü. Baxmaq fe'lindən baxım, baxımdan baxımsız, baxımsızdan baxımsızlıq əmələ gəlir. Dan qrammatik şəkilçisidir. Demək, 3 leksik, bir qrammatik şəkilçisi var. Cavabımız olur C variantı. 9-cu sual. Dözümsüzlüyümüz. Dözməkdən dözüm, dözümdən dözümsüz, dözümsüzdən dözümsüzlük əmələ gəlir. Ümüz qrammatik şəkilçisidir, mənsubiyyət şəkilçisidir. 3 leksik, bir qrammatik şəkilçi işlənibdir. 10-cu sual. Aydınlaşdırdıq. Aydın sifətindən aydınlaşmaq fe'li, aydınlaşmaq fe'lindən aydınlaşdırmaq fe'l əmələ gəlir. D keçmiş zaman şəkilçisidir. Q şəxs sonluğudur. 2 leksik, 2 qrammatik şəkilçisi var. Geyindirilmişdir. Geyinməkdən geyinmək, geyinməkdən geyindirmək, geyindirməkdən də geyindirilmək əmələ gəlir. Miş keçmiş zaman şəkilçisi, dir şəxs sonluğudur. 3 leksik, 2 qrammatik şəkilçisi işlənib. Sınıqçılarımız. Sınmaq fe'lindən sınıq ismi, sınıq ismindən sınıqçı isim əmələ gəlir. Lar cəm şəkilçisi, ımız mənsubiyyət şəkilçisidir. Kök 2 leksik, 2 qrammatik şəkilçisi işlənib. 13. Qabaqlayıcı tədbirlər söz birləşməsində asıl sözün tərkibində işlənib. Asıl söz qabaqlayıcı sözüdür. Qabaqdan qabaqlamaq əmələ gəlir. Qabaqlamaqdan da qabaqlayıcı əmələ gəlir. Kök 2 leksik şəkilçisidən ibarətdir. Cavabımız olur B variantı. 14. Barışdıq. Barış sözün kökü, D keçmiş zaman şəkilçisi, Q şəxs sonluğu. Kök 2 qrammatik şəkilçisidən ibarətdir. Cavabımız B variantı. Açıqcasına zərfi. Əgər zərf deyirsə, açmaq fe'lindən açıq sifət əmələ gəlir. Açıq sifətindən açıqcasına zərf əmələ gəlir. Kök və 2 leksik şəkilçisidən ibarətdir. Cavabımız Y variantı. Bivəfalıqdan. Bi ön şəkilçisidir. Vəfa sözün köküdür. Lıq leksik şəkilçisidir. Dan qrammatik şəkilçisidir. Demək, ilk öncə leksik şəkilçi, kök, sonra yeni leksik şəkilçi və bir qrammatik şəkilçi. Cavabımız olur C variantı. Leksik kök, leksik sxeminə uyğun sözü müəyyən edin. Ov, ovçu, ovçuluq. Bu da kök 2 leksikdir. Bi, vəfa sözün kökü, lıq leksikdir, dan qrammatikdir. Ba, ön şəkilçisidir, məzə sözün köküdür. Mərd sözün kökü, mərddən mərdlik, mərdlikdən mərdliklə əmələ gəlir. Na, ön şəkilçisidir, insaf sözün kökü, lıq leksik şəkilçisidir. Cavabımız olur Y variantı. 18. Baxışlarımızdan. Bax sözün köküdür, baxmaq fe'lindən baxış ism əmələ gəlir. Lar, ımız və dan qrammatik şəkilçilərdir. 1 leksik, 3 qrammatik şəkilçi var. Cavabımız olur B variantı. 19. Kök 2 leksik, 1 qrammatik sxeminə uyğun sözü müəyyən edin. Buxarlandı. Buxar ismindən, demək, buxar ismindən buxarlanmaq fe'l əmələ gəlir. D qrammatik şəkilçidir. Maraq ismindən maraqlanmaq fe'l əmələ gəlir. D zaman şəkilçisi, Q şəxs sonluğudur. Qanat ismindən qanatlanmaq fe'l əmələ gəlir. D keçmiş zaman şəkilçisi, lar şəxs sonluğudur. Ayaqlandı. Ayaq ismindən ayaqlamaq fe'li, ayaqlamaq fe'lindən ayaqlanmaq fe'l əmələ gəlir. D keçmiş zaman şəkilçisidir. Yadda saxlayaq ki, lan, lən şəkilçisində ladan sonra ma qartıra bilirsə parçalayırıq. Hallandı. Hal ismindən hallanmaq fe'li əmələ gəlir. Zərərsizləşdirdik. Zərər ismindən zərərsiz sifəti, zərərsiz sifətindən zərərsizləşmək fe'li, zərərsizləşmək fe'lindən zərərsizləşdirmək fe'l əmələ gəlir. D keçmiş zaman şəkilçisi, K şəxs sonluğu. 3 leksik, 2 qrammatik şəkilçisidən ibarətdir. Cavabımız D variantıdır. Vətəndaşlığımızın. Vətəndən vətəndaş, vətəndaşdan vətəndaşlıq əmələ gəlir. Imız və ın qrammatik şəkilçilərdir. 2 leksik, 2 qrammatik şəkilçi. Boyaqçılar. Boya sözün kökü, boyadan boyaq, boyaqdan boyaqçı əmələ gəlir. Lar qrammatik şəkilçidir. 2 leksik, 1 qrammatik şəkilçi. Müstəqilliyimizdən. Müstəqil sözün kökü, lik leksikdir, imizdən dən qrammatik şəkilçidir. 1 leksik, 2 qrammatik. Sənətkarlarımızdan.
Sənətdən sənətkar əmələ gəlir. Lar qrammatik şəkilçi, ımız qrammatik, dan qrammatik şəkilçidir. 1 leksik, 3 qrammatik şəkilçi. 25. Xəbər şəklində olan gözlədim sözünün tərkibində işlənib. Əgər xəbər şəklində deyirsə, göz ismindən gözləmək feil əmələ gəlir. D keçmiş zaman şəkilçisidir. M şəxs sonluğu. Yəni 1 leksik şəkilçi, 2 qrammatik şəkilçi kimi işlənə bilir. Bir də gözlədim sözü feilin əmr şəklində işlənə bilər. Necə? Göz ismindən gözləmək feili, gözləmək feilindən gözlətmək feil əmələ gələr. İm də şəxs sonluğu olar. Bu zaman hansı şəkildə olur? Bu zaman əmr şəklində olmuş olur. Cavabımız D variantıdır. Güləşçilərin güləş ismindən güləşçi ism əmələ gəlir. Lər və in qrammatik şəkilçidir. Cavabımız olur Y variantı. 27. Ruhlanmışdır. Ruh ismindən ruhlanmaq feil əmələ gəlir. Mış və dır qrammatik şəkilçidir. 1 leksik, 2 qrammatik şəkilçidən ibarətdir. 28. Dincəlmişsiniz. Dinc sifətindən dincəlmək feil əmələ gəlir. Mişsiniz qrammatik şəkilçidir. 1 leksik, 2 qrammatik şəkilçi. Böyüklərimizdən. Böyümək feilindən böyük sifət əmələ gəlir. Lər, imiz və dən qrammatik şəkilçilərdir. 1 leksik, 3 qrammatik şəkilçi. İnamsızlıqdan. İnam, inamsız, inamsızlıq. 2 leksik, dan qrammatik. Yol, yoldaş, lar və ımız qrammatik. Bağ, bağlanış, bağlamaq, bağlanmaq, bağlanmaqdan bağlanışdır qrammatik. Mərhəmətlik, mərhəmət, mərhəmətli leksik, y bitişdiricidir, ilk qrammatik. Mədəniyyət, imiz qrammatik. Cavabımız olmalıdır. 3 leksik, 1 qrammatik şəkilçi. Y variantı. Maraqlandıracaqsan. Maraq ismindən maraqlanmaq feili, maraqlanmaqdan maraqlandırmaq feili, acaq və san qrammatik şəkilçidir. 2 leksik, 2 qrammatik şəkilçi. Cavabımız olur D variantı. Bildirilmişdir. Bilməkdən bildirmək, bildirməkdən bildirilmək əmələ gəlir. Miş və dir qrammatik şəkilçidir. 2 leksik, 2 qrammatik şəkilçi olur. Yaşatmaq. Yaş ismindən yaşamaq feili, yaşamaq feilindən yaşatmaq feili. Naqda qrammatik şəkilçi. 2 leksik, 1 qrammatik şəkilçi. Cavabımız B variantıdır. Kökü baxımından biri digərlərindən fərqlənir. Böyümək feilindən böyük sifəti, bələmək feilindən bələk sifəti, düşünmək feilindən düşüncə ismi, əylənmək feilindən əyləncə ismi, gödək sifətindən gödəkcə ismi əmələ gəlir. Hamısının kökü feildir. Y variantında gödəkcə sözündə sözün kökü gödək sifətidir. 35-ci sual. Kökü baxımından biri digərlərindən fərqlənir. Ağardıcı. Ağ sifətindən ağarmaq feili, ağarmaq feilindən ağartmaq feili, ağartdan da ağardıcı əmələ gəlir. Kökü baxımından deyir. Salamlaşmaq sözündə salam ismindən salamlamaq feili, salamlamaq feilindən salamlaşmaq feili əmələ gəlir. Dəniz ismindən dənizçi ismi, dənizçi ismindən dənizçilik ismi əmələ gəlir. Bostan ismindən bostançı ismi, bostançı ismindən bostançılıq ismi əmələ gəlir. Nəcabət ismindən nəcabətli sifəti əmələ gəlir. Cavabımız A variantıdır. Çünki A variantında sözün kökü sifətdir, digərlərində sözün kökü isim. 36. Cilovlanacaqdır. Cilovdan cilovlamaq, cilovlamaqdan cilovlanmaq əmələ gəlir. Acaq və dır qrammatik şəkilçi olur. 2 leksik, 2 qrammatik şəkilçi. Cavabımız olur B variantı. 37. Söndürülmüşdür. Sönməkdən söndürmək, söndürməkdən söndürülmək əmələ gəlir. Müş və dür qrammatik şəkilçidir. 2 leksik, 2 qrammatik şəkilçi. Azğınlaşmışdır. Azmaq feilindən azğın sifəti, azğın sifətindən azğınlaşmaq feil əmələ gəlir. Mış və dır qrammatik şəkilçidir. Azğınlaşmışdır sözündə sözün kökü azmaq feilidir. Cavabımız olur Y variantı. Bezdirmişdir sözünün kökü hansı nitq hissəsidir? Bezmək feilindən bezdirmək feil əmələ gəlir. Demək, dir leksik şəkilçidirsə o mütləq feil artırılır. Cavabımız B variantıdır. Kök və qrammatik şəkilçidən ibarət olan sözü müəyyən edin. Görüşər. Görməkdən görüşmək əmələ gəlir. Ər qeyri-qəti gələcək zaman şəkilçisidir. Bağdan bağlamaq əmələ gələr. D keçmiş zaman şəkilçisidir.
Yarış sözün köküdür, D qrammatik şəkilçidir. Gözləyir, gözdən, gözləmək əmrlə gəlir, Y bitişdirici. İr, indiki zaman şəkilçisidir. İşləyir. İşləyir sözündə iş ismindən işləmək feil əmrlə gəlir, Y bitişdiricidir. İr, indiki zaman şəkilçisidir. Bizə lazımdır kök və qrammatik şəkilçisidən ibarət olan cavabımız olur C variantı. 41. Kök və qrammatik şəkilçisidən ibarət olan sözü müəyyən edin. Ötüşər. Ötməkdən ötüşməyə əmrlə gəlir, əgər qeyri-qəti gələcək zaman şəkilçisi. Yağdan yağlamaq, D keçmiş zaman şəkilçisi. Alışmaq sözün köküdür, D qrammatik şəkilçisidir. Ağdan ağarmaq, D qrammatik şəkilçisi. Qaralacaq, qaradan qaral, acaq qrammatik şəkilçisidir. Bizə nə lazımdır? Kök və qrammatik şəkilçisi lazımdır. Cavabımız olur C variantı. Qurğudakılardan, qurdan, qurğu, qurğudan qurğudakı əmrlə gəlir, lar və dan qrammatik şəkilçisi olur. Cavabımız olur A variantı. Bağçadakılardan, bağdan bağça, bağçadan bağçadakı əmrlə gəlir, lar və dan qrammatik şəkilçisidir. 2 leksik, 2 qrammatik şəkilçisi. 44. Nümunədəki arzular sözlərinin tərkibində işlənib. Can evimə sığışmayan arzular. Can evimə sığışmayan arzular. Burada arzular, nə arzular? İsimdən söhbət gedir. Ona görə arzu sözün köküdür. Lar cəm şəkilçisidir. Bu dünyada neçə dünya arzular, yəni arzulamaq mənasında. Arzu ismindən arzulamaq feil əmələ gəlir. R əslində arzulayar, qeyri-qəti gələcək zaman şəkilçisi öz saytını itirmiş olur. Demək, birincisi kök və bir qrammatik şəkilçisidən ibarətdir. Kök və bir qrammatik şəkilçisi. İkincisi bir leksik, bir qrammatik şəkilçisidən ibarətdir. Cavabımız olmalıdır Y variantı. 45-ci sual. Nümunədəki gələcək sözlərinin tərkibində işlənib. Bizim gələcək yaxşı gələcək. Bizim nə gələcək? İsim kimi gəlmək feilindən gələcək ismi əmrlə gələr. Yaxşı gələcək. Nə edəcək gələcək? Gəl sözün kökü əcək qəti gələcək zaman şəkilçisi olur. Birinci sözdə bir leksik şəkilçi, ikinci sözdə də bir qrammatik şəkilçi işlənibdir. Cavabımız olur D variantı. 46-cı sual. Sürücülərdən sözünün tərkibində işlənib. Sürmək feilindən sürücü ismi, lər və dən qrammatik şəkilçidir. Bir leksik, 2 qrammatik şəkilçi. Cavabımız olur B variantı. 47-ci sual. Yırtıcılardan. Yırtmaq feilindən yırtıcı sifət əmələ gəlir. Lar və dan qrammatik şəkilçidir. Demək, kök bir leksik, 2 qrammatik şəkilçisidən ibarətdir. Cavabımız B variantıdır. 48-ci sual. Dayaqsızdır sözündə. Sözün kökü daya, dayadan dayaq, dayaqdan da dayaqsız əmələ gəlir. 4 qrammatik şəkilçidir. 2 leksik, 1 qrammatik şəkilçi işlənib. Ürəkləndi. Ürək ismindən ürəklənmək feil əmələ gəlir. D qrammatik şəkilçidir. Səsdən səsləmək, səsləməkdən səslənmək əmələ gəlir. D qrammatik şəkilçidir. Həvəsdən həvəslənmək əmələ gəlir. D qrammatik şəkilçidir. Fərəhdən fərəhlənmək əmələ gəlir. D qrammatik şəkilçidir. Yoxlamaqdan yoxlanmaq əmələ gəlir. D qrammatik şəkilçidir. Bizə 2 leksik, 1 qrammatik lazımdır. Cavabımız B variantı olur. Kök 2 leksik, 1 qrammatik sxeminə uyğun olan sözü müəyyən edin. Qanat, lan leksikdir, D qrammatikdir. Yol, yollamaq, yollanmaq, D qrammatikdir. Əylən, D qrammatikdir. Ad, aldan, D qrammatikdir. Dil, dillən, D qrammatikdir. Kök 2 leksik, 1 qrammatik. Cavabımız olur B variantı. Gözləmirik. Gözdən gözləməyə əmələ gəlir. M, ir, ik qrammatik şəkilçilərdir. 1 leksik, 3 qrammatik şəkilçisi var. Cavabımız Y variantıdır. Qazancımızdandır. Qazanmaq sözün köküdür. Qazanmaqdan qazanc əmələ gəlir. Imızdandır. Demək, 1 leksik, 3 qrammatik şəkilçisi. Cavabımız A variantıdır. İşlədilmişdir. İş, işlə, işlət, işlədil, miş və dir. 3 leksik, 2 qrammatik şəkilçisi. Cavabımız D variantıdır. Çöküntülərdir. Çökməkdən çöküntü əmələ gəlir. Lərcəm şəkilçisi, dir də şəxs sonluğu. 1 leksik, 2 qrammatik şəkilçisi. Cavabımız D variantıdır. Qırıntılardır. Qırdan qırıntı əmələ gəlir. Lar və dır qrammatik şəkilçidir. 1 leksik, 2 qrammatik şəkilçi. Cavabımız C variantıdır.
56. Ucaldarıq. Uca, ucal, ucalt. Ar, qeyri-qəti gələcək zaman şəkilçisi, ıq, şəxs sonluğu. 2 leksik, 2 qrammatik şəkilçisi. Cavabımız A variantıdır. Təklənmişik. Tək, təkləmək, təklənmək. 2 leksik şəkilçisi. Miş, zaman şəkilçisi, ilk şəxs sonluğu. 2 leksik, 2 qrammatik şəkilçisi. Cavabımız B variantı. Tərkibi kök 2 leksik, 2 qrammatik şəkilçisidən ibarət olan sözləri müəyyən edin. Düşüncəlidirlər. Düşünmək feilindən düşüncə ismi, düşüncə ismindən düşüncəli sifət əmələ gəlir. Dir, şəxs sonluğu, lər də şəxs. Tullandıq. Tulla, tullan, d və q qrammatik şəkilçi. Qərargahdakı qərar, qərargah leksik, qərargahdakı leksik. Möhkəm, möhkəmlənmək, möhkəmləndirmək. İkisi leksikdir. Didənlər qrammatikdir. Çalış, qan leksik, dır qrammatik, lar qrammatik. Demək cavabımız olmalıdır. Bizə 2 leksik, 2 qrammatik istədiyinə görə birinci sözlə dördüncü söz, yəni D variantı. 59. Dərinlikdədir. Dərin sözün kökü lik leksikdir. Də və dir qrammatikdir. 1 leksik, 2 qrammatik şəkilçisi var. Cavabımız olur A variantı. 60. Qəhərlənmişdir. Qəhər ismindən qəhərlənmək feili miş və dir qrammatik şəkilçidir. 1 leksik, 2 qrammatik şəkilçisi. Cavabımız olur B variantı. Talanmışdır. Talamaqdan talanmaq əmələ gəlir. Mış və dir qrammatik şəkilçidir. 1 leksik, 2 qrammatik şəkilçisi. Cavabımız D variantı. Tərkibi kök 2 leksik sxeminə uyğun olan sifətləri müəyyən edin. Qaldır sözün köküdür. Qaldırmaq feilindən qaldırıcı sifət əmələ gəlir. İstəmək feilindən istək ismi, istək ismindən istəkli sifət əmələ gəlir. Vurdan vurğun, vurğundan vurğunluq. Gülmək feilindən gülünc, yanıqlı, yan, yanıq, yanıqlı. Bizə kök 2 leksik lazımdır. 2, 3 və sifətləri istəyir özdə. İstəkli sifətdir, vurğunluq isimdir, yanıqlı sifətdir. 2-dən 5 cavabımız A variantıdır. Unutqanlığımızdandır. Unutmaq feilindən unutqan sifəti, unutqan sifətindən unutqanlıq ismi, ımızdandır. Bunlar da qrammatikdir. 2 leksik, 3 qrammatik şəkilçi. Cavabımız Y variantı. Yüksəlişimizdə yüksəl, iş leksikdir, imiz və də qrammatikdir. 1 leksik, 2 qrammatik şəkilçi. Cavabımız olur B variantı. Böyüdüldü. Böyüməkdən böyütmək, böyütməkdən böyüdülmək əmələ gəlir. D qrammatik şəkilçidir. 2 leksik, 1 qrammatik şəkilçidən ibarətdir. 66. Kök 2 leksik, 2 qrammatik sxeminə uyğun feillərin sırasını müəyyən edin. Oxunulmamış, oxumaqdan oxunmaq, oxunmaqdan oxunulmaq əmələ gəlir. Mamış da feil bağlama şəkilçisi. Silməkdən sildirmək, sildir, mə, burada inkarlıqdır. Miş, sinis. Bunlar da qrammatik şəkilçilərdir. Göz, gözlə, gözlət, mə, inkarlıq, məli, vacib şəkilçisi, y bitişdirici, əm də şəxs sonluğudur. İşıqlanmışdır. İşıq, lan leksikdir, mış və dir qrammatik şəkilçi. Qara, qaradan qaral əmələ gəlir, mış və dir qrammatik şəkilçi. Asan, laş leksikdir, asanlaşdır leksikdir, mış və san qrammatik şəkilçidir. Qanat, lan leksikdir, mış və dir qrammatik şəkilçidir. Çök, çöktürmək, çöktürülmək, müş və dir qrammatik şəkilçidir. Sökməkdən söktürmək əmələ gəlir, əcək və dir qrammatik şəkilçidir. Salam, salamlamaq, salamlaşmaq, mış və dir qrammatik şəkilçidir. Təmiz, təmizləmək, təmizlənmək, miş və dir qrammatik şəkilçidir. Ruh, ruhdan ruhlanmaq, ruhlanmaqdan ruhlandırmaq əmələ gəlir, mış və dir qrammatik şəkilçidir. Alov, alovlamaq söz yoxdur dilimizdə, ona görə lanı bütöv götürürük, mışdır qrammatik şəkilçidir. Tikməkdən tikdirmək əmələ gəlir, məli, qrammatik, dir qrammatik. Düz, düzəl, düzəlt, mə, miş, əm. Bizə 2 leksik, 2 qrammatik lazımdır. D variantındakı sözlərin hamısı kök 2 leksik, 2 qrammatik şəkilçidən ibarətdir. Bağlantıdan bağ, bağla, bağlan, bağlantı, 3 dənə leksik,
Dan da qrammatik. 3 leksik, 1 qrammatik şəkilçi. Cavabımız olur A variantı. 68. Sözlərdən hansının tərkibinə görə təhlilində səhvə yol verilmişdir? İz, izlə, dedən ki, qrammatikdir. Üz, üzüntü, düzdür. Qopar, burada qopdan, qopmaq feilindən qoparmaq feili, qoparmaqdan qopart, qopardılmışdır. Demək C variantı səhvdir. Qaldırılar, düzdür. Burulğan, bu da düzdür. 69. Kök leksik bir qrammatik sxeminə uyğun sözlər sırasını müəyyən edin. Qaldır sözün kökü ıcı leksikdir, lar qrammatikdir. Qazan, qazanc, ımız qrammatik. Quş, cuğaz, leksik, lar qrammatik. Çox, çoxdan, çoxdankı, leksik, lar qrammatik. Əsəb, əsəbi, əsəblər, leksik, di qrammatik. Dön, dönük, dönüklük, leksik, bir qrammatik. Səmimi, leksik, imiz qrammatik. Saf, safdan saflıq əmələ gəlir. Saflığı birinci ı mənsubiyyətdir. N bitişdirici növbəti ı təsirli kal şəkilçisidir. Dil, dilə, dilək. 2 leksik, imiz qrammatikdir. Çək, çəki, çəkisiz, çəkisizlik. 3 leksik, də qrammatik. Sanc, sancı, sancılan, d qrammatik. Lovğa, lovğalan, maq qrammatik. Yırğala, yırğalanmaq, ır qrammatik. Qarışdırdı, qarışmaqdan qarışdırmaq əmələ gəlir, d qrammatik. Barışıqdan, barış, barışdan barışıq əmələ gəlir, dan qrammatik. 2 leksik, 1 qrammatik sxemi cavabımız olur B variantı. 70. Kök, demək 2 leksik, 2 qrammatik istəyir. Değişdik, deməkdən değişmək əmələ gəlir, di və 2 qrammatikdir. Görməkdən görüşmək əmələ gəlir, dü və m qrammatikdir. Sözdən sözləş əmələ gəlir, di və lər qrammatikdir. Tikməkdən tikdirmək əmələ gəlir, di və m qrammatikdir. Açmaqdan açılmaq əmələ gəlir, ma və d qrammatikdir. Ruhdan ruhlanmaq əmələ gəlir, d və m qrammatikdir. Gülməkdən güldürmək, güldürməkdən güldürtmək, d və m qrammatikdir. Danış, danışmaqdan danışdır, danışdırıl, d və m qrammatikdir. Qaçmaqdan qaçırmaq, qaçırmaqdan qaçırtmaq, d və q qrammatikdir. Elə cavabımız C variantı olur. Vurmaqdan vuruşmaq, vuruşmaqdan vuruşturmaq əmələ gəlir, ur qrammatikdir. Döyməkdən döyüşmək, döyüşməkdən döyüşdürmək əmələ gəlir, dü qrammatikdir. Yem sözün kökü lə leksikdir, didən ki qrammatikdir. Sönməkdən söndürmək əmələ gəlir, dü və m qrammatikdir. Sınmaqdan sındırmaq əmələ gəlir, d və q qrammatikdir. Qaldır sözün kökü d-danlar qrammatikdir. Cavabımız C variantıdır. Açıqcasına sözündə yalnız 2 leksik şəkilçi işləndiyini nəzərə alaraq doğru fikri müəyyən edin. Əgər açıqcasına sözündə aç, açdan açıq, bir də casına leksik. Bu formada olursa, demək, tərkibinə görə təhlili kök leksik xeyr, bu olmaz. Kökü və düzəldiyi nitq hissəsi bir-birlə sinonimdir. Xeyr, sözün kökü açmaq feili nədən düzəlib? Sözün nədən düzəldiyini bilmək üçün axırıncı leksikdən əvvələ baxırıq. Yəni, söz açıq sifətindən düzəlib. Bu da olmaz. Kökü və yarandığı söz fərqli nitq hissəsinə aiddir. Bax, cavabımız C variantı olmalıdır. Kökü açmaq feilidir, amma söz açıq sifətindən əmələ gəlibdir. Və kök leksik şəkilçidən ibarət olanda bu söz zərfdir. Bir də belə təhlil etmək olar. Aç, açıq, açıqca, yəni isim kimi, onun açıqcası mənsubiyyət şəkilçidir. N bitişdirici A da yönlü kal şəkilçisi. 72. Üzlənmişdir. Üz, üzlə, üzlən. Leksik, miş və dir qrammatik şəkilçidir. Doğru fikri. Tərkibində 2 leksik, 2 qrammatik şəkilçi var. Elə doğru cavabımız olur A variantı. 73. Hansı cərgədə hər iki antonim söz tərkibinə görə kök leksik sxeminə uyğundur? Tərəqqi tənəzzül bir kökdür ikisidir. Göyçək çirkin bir kökdür. Sağdan sağlam, amma naxoş sözündə na ön şəkilçidir, xoş sözün köküdür. Aciz sadədir, bacar, bacarıq, bacarıqlı. Ağla, ağlağan, güldən, güləyən. Demək, cavabımız olur Y variantı. İzləmirik. İzdən izlə, m, ir, ik.
Bir leksik, 3 qrammatik şəkilçi. Cavabımız B variantıdır. Bildirkilərdən. Bildir, bildirkilər və dən. Bir leksik, 2 qrammatik. Cavabımız B variantıdır. Hansı söz birləşməsinin asıl tərəfi kök leksik sxeminə uyğundur? Sənəd, kar və lıq leksik şəkilçidir. Kömür, çü leksik, lük leksik, dən qrammatik şəkilçi. Na, ön şəkilçi, rahat sözün kökü. Dağıntı bir kökdür. Yoxdan yoxsul, yoxsuldan yoxsulluq əmələ gəlir, dan qrammatik şəkilçidir. Bizə kök 2 leksik sxemi lazım idi. Cavabımız olur A variantı. 77. Hansı söz birləşməsinin asıl tərəfi kök 2 leksik sxeminə uyğundur? Göz, gözlük, gözlükdəki. Elə A variantıdır. Qonşu, lok leksikdir, umuz və da qrammatikdir. Orta sadə sözdür. Həyət, imiz qrammatik şəkilçi, dəki leksik şəkilçi. Qardaş sözün kökü lıq leksik şəkilçi. Cavabımız A variantı olur. Dəyişdirilmədi. Dəyişməkdən dəyişdirmək, dəyişdirməkdən də dəyişdirilmək əmələ gəlir. Mə və di qrammatik şəkilçidir. Kök demək 2 leksik, 2 qrammatik şəkilçi. Cavabımız D variantıdır. Azaldılmışdır. Az, azal, azalt, azaldıl. 3 leksik, mış və dır qrammatik şəkilçidir. 3 leksik, 2 qrammatik şəkilçi. Cavabımız D variantı. Kütləvləşdirən. Kütlə, kütlədən kütləvi, kütləvdən kütləvləş, kütləvləşdən kütləvləşdirmək əmələ gəlir. Ən də qrammatik şəkilçi. 3 leksik, 1 qrammatik şəkilçi olmalıdır. Cavabımız B variantı. 81. Kök 2 leksik, 1 qrammatik sxemini istəyir. Dost, luk leksikdir, umuz qrammatikdir. Döy, döyüş, döyüşkən, döyüşkənlik. Kök 3 leksikdir. Üzüm, çü leksik, lük leksik, dən qrammatik. Elə C variantıdır. Yazmaq, yazdır, maq da qrammatik şəkilçi. Məktəb sözün kökü dəki leksik şəkilçi. Cavabımız C variantı. Çökəklikdən. Çök, çökək, çökəklik. 2 leksik, dən qrammatik şəkilçi. 2 leksik, 1 qrammatik şəkilçi. Cavabımız D variantıdır. Tanışlığımızdan. Tanı, tanış, tanışlıq. 2 dənə leksik, ımız və dan qrammatikdir. 2 leksik, 2 qrammatik şəkilçi. Cavabımız E variantıdır. Axtarmaq. Axtar sözün kökü, maq qrammatik yox. Bizdən başqa şey istəyir. Deyir ki, fiil təsdiqdə birinci şəxsin cəmində keçmiş zamanda işlənsə hansı şəkilçilərdən istifadə olunur? Təsdiqdə. Təsdiqdə deyirsə mamə şəkilçisini çıxaq. Sonra birinci şəxsin cəmində deyirsə am çıxaq. Sonra axtar birinci şəxsin cəmində ıq olar. Axtarmış, axtarmışıq. Mış və ıq şəkilçisi olar. Bəli, axtar sözün kökü, mış keçmiş zaman şəkilçisi, ıq da nədir? Birinci şəxsin şəxs sonluğu. Verilmiş sözlərdən biri həm kök 2 leksik 1 qrammatik, həm də kök 2 leksik 2 qrammatik sxeminə uyğun gələ bilər. Demək, elm, elmi, elmilik bircə cürə təhlil olunur. Görüşdüm. Görməkdən görüşmək əmələ gəlir. Dü keçmiş zaman şəkilçisi, m şəxs sonluğu. Yazılanda. Yazmaqdan yazılmaq əmələ gəlir. Anda feil bağlama şəkilçisi. Bir də yazılanda sözünü bir də necə düşünmək olar? Yaz, yazıl, yəni yazılan adamda mənasında an feil sifət şəkilçisi, da yerli hal şəkilçisi kimi belə düşünə bilərik. Yorğunluq, yormaqdan yorğun, yorğundan da yorğunluq. Döşəkçənin sözünü 2 cürə düşünə bilərik. Döşə, döşək, döşəkçə. Bir dəfə sənin döşəkçən, sənin döşəkçən n mənsubiyyət şəkilçisi, i də təsirli hal şəkilçisi kimi düşünərik. Bir dəfə də mənsubiyyət şəkilçisiz. Döşə, döşək, döşəkçə, n bitişdirici, i təsirli hal şəkilçisi kimi. Kök 2 leksik 1 qrammatik şəkilçi, kök 2 leksik 2 qrammatik şəkilçi. Cavabımız olur Y variantı. Tapşırıqların. Tapşır, ıq leksikdir, lar və ın qrammatik şəkilçidir. 1 leksik 2 qrammatik şəkilçi. Cavabımız C variantı. Yazılmamışsınız. Yazmaqdan yazılmaq, ma,
Yorulmuşsunuz. Bir dənə leksik, 3 dənə qrammatik. Cavabımız C variantıdır. Yorulmurlar. Yormaqdan yorulmaq əmələ gəlir. Mırlar. Bir leksik, 3 qrammatik. Cavabımız C variantıdır. Gecikdirmirik. Geç, gecik, gecikdirmək. İnkarlıq şəkilçisi, 22 zaman şəkilçisi, ilk də şəxs sonluğu. Kök, 2 leksik, 3 qrammatik şəkilçi. Cavabımız olur A variantı. 90. Danışdırmaram. Danış, danışmaqdan danışdırmaq. İnkarlıq şəkilçisi, qeyri-qəti gələcək zaman şəkilçisi, am şəxs sonluğu. 1 leksik şəkilçi, 3 qrammatik şəkilçi. Cavabımız Y variantıdır. Qovuşdurduq. Qovuşmaq, qovuşdurmaq, du və q qrammatik şəkilçidir. 1 leksik, 2 qrammatik şəkilçi. Cavabımız Y variantıdır. Təmiz, təmizləmək, təmizlənmək. 2 leksik, D qrammatik. Elə cavabımız A variantıdır 92-də. Həvəs, həvəslən, lən leksikdir, D-dən 2 qrammatikdir. Fərə, lən leksikdir, D-dən lər qrammatikdir. Ürək, lən leksikdir, D qrammatikdir. Hal, lan leksikdir, D qrammatikdir. Ayaqlanıbdır. Ayaq, ayaqlamaq, ayaqlanmaq. 2 dənə leksik, ıb və dır qrammatik. 2 leksik, 2 qrammatik. Cavabımız D variantıdır. Soyğunçuluqdan. Soymaq, soyğun, soyğunçu, soyğunçuluq. 3 leksik, 1 qrammatik. Cavabımız olur A variantı. 95. Kök, demək kök, 2 leksik, 2 qrammatik. Üzüm, lükdədir. Sevin, əcək qrammatik şəkilçilər, qrammatik şəkilçi. Tik, tikinti, dəyik. İstə, istək, istəkli. Lər, imiz. Dinlə, ici leksikdir, lər və imiz qrammatikdir. 2 leksik, 2 qrammatik. Cavabımız olur D variantı. Sözlərdən birinin tərkibində səhvə yol verilmişdir. Demək, yəni ki, səhv təhlil olunan tapmalıyıq. Örtüyünü, örtü, örtüdən örtük əmələ gəlir. Örtüyü, ü, onun örtüyü, ü mənsubiyyət şəkilçisi, n bitişdirici, növbəti ü, təsirli kal şəkilçisi. Bu düzgündür. Yoxlatdırdı, yoxla, yoxlat, yoxlatdırmaqdır da qrammatik şəkilçi. Yerləşdirildi, yer, yerləş, yerləşdir, yerləşdiril. 3 leksik, yer ismindən yerləşmək, feili yerləşməkdən, yerləşdirmək, yerləşdirməkdən yerləşdirilmək əmələ gəlir. Də qrammatik şəkil. Demək, burada 2 leksik yox, 3 leksik olmalı. Demək, cavabımız C variantıdır. Şəffaf, laş leksikdir, ör qrammatikdir. Sıx, sıxlaş, sıxlaşdırmaq, malı və sınız da qrammatikdir. 2 leksik, 2 qrammatik. Cavabımız C variantıdır. Alınmır. Almaqdan alınmaq əmələ gəlir. M və ör qrammatik şəkilçidir. 1 leksik, 2 qrammatik şəkilçi. Cavabımız A variantı. Tərkibi kök, 1 leksik, 1 qrammatik şəkilçidən ibarət olan sözü müəyyən edin. Göz, lə leksikdir, ir qrammatik, siniz qrammatik. İnat, cıl leksik, sınız qrammatik. İş, işlə, di və ki qrammatik. Bağ, ça, da və y qrammatik. Dava, kar, dır və lar. Demək, cavabımız B variantıdır. İnat, cıl leksikdir, sınız qrammatikdir. Hansı söz tərkibinə görə kök 2 leksik 1 qrammatik? Kök 2 leksik 1 qrammatik. Kök 2 leksik 1 qrammatik. Çox, çoxdan, çoxdankıdır. Elə A variantı uyğun gəlir. Yol, yoldaş leksikdir, lar və A qrammatik. Gözəl, lik leksikdir, dən qrammatik. Dağıntı sözün kökü lar qrammatik. Qaldır sözün kökü ıcı leksik, lar qrammatik. Cavabımız A variantıdır. 100. Tərkibi kök 2 leksik 2 qrammatik şəkilçidən ibarət sözü müəyyən edin. Demək, kök 2 dənə leksik, 2 qrammatik. Ağıl, ağıllanmaq, lan leksikdir, acaq və dır qrammatik. Vida sözün kökü laş leksik, d və q qrammatik. Hal, daha doğrusu halal, halal sözün kökü laş leksik, ır və ı qrammatik. Ağır,
sözün kökü laş leksikdir, mış və dır qrammatik. Hazır, hazırlamaq, hazırlanmaq, mış və dır qrammatik. Kök 2 leksik 2 qrammatik. Cavabımız olmalıdır Y variantı. Yəhərlənmişdir. Yəhər sözün kökü. Yəhərləmək, lə leksik, yəhərlənmək, n leksik, miş və dir qrammatik. Yəni 2 leksik, 2 qrammatik. Cavabımız A variantıdır. Baxmıram. Bax sözün kökü m inkarlıq, yəni qrammatik ır və an yenə qrammatik şəkilçilərdir. Kök və 3 qrammatik şəkilçidən ibarətdir. 103. Hansı sözün tərkibi kök 2 leksik bir qrammatik sxeminə uyğundur? Üzüm sözün kökü ç leksik, lər qrammatik. Dilləndilər, dil sözün kökü lən leksikdir, di və lər qrammatikdir. Həvəs sözün kökü kar leksik, lar qrammatik. Heyvan sözün kökü dar leksik, lıq leksik, da qrammatik. Hazır sözün kökü la leksikdir, d və q qrammatikdir. Demək bizə lazımdır kök 2 leksik 1 qrammatik. Cavabımız olur D variantı. Tələbkarlığınızı, tələb sözün kökü kar leksikdir, lıq leksikdir. Inız və ı bunlar da qrammatikdir. Kök 2 leksik və 2 qrammatik şəkilçi. Cavabımız D variantıdır. Çalışarsınız. Çalış sözün kökü ar qeyri-qəti gələcək zaman şəkilçisi, sınız da şəxs sonluğu. Yəni kök 2 qrammatik şəkilçi. Cavabımız olur D variantı. 106. Başladıq. Başdan başlamaq əmələ gəlir. D və q qrammatik şəkilçilərdir. Kök 1 leksik 2 qrammatik şəkilçi. Cavabımız olur Y variantı. Kök 2 leksik 1 qrammatik şəkilçidən ibarət olan sözü müəyyən edin. Sesdən seçki əmələ gəlir. Lər və də qrammatik şəkilçilərdir. Yordan yorğun əmələ gəlir. Yorğundan yorğunluq, un qrammatik şəkilçidir. Bizdən də 2 leksik 1 qrammatik şəkilçi istəyirdi. Cavabımız B variantıdır. Vətəndən vətəndaş, vətəndaşdan vətəndaşlıq əmələ gəlir. Güldən gülüstan, ın da qrammatik. Tələbə, lər və dən qrammatik. Cavabımız B variantıdır. Dağılışdıq. Dağıl, dağılış, d və q qrammatik. 1 leksik, 2 qrammatik şəkilçi. Cavabımız C variantıdır. 109. Göyərtilərdən. Göy, göyər, göyərti. 2 leksikdir. Lər və dən qrammatik şəkilçidir. 2 leksik, 2 qrammatik şəkilçi. Cavabımız C variantıdır. 110. Hansı sözün tərkibi düzgün verilməyib? Düzgün verilməyib. Demək, yağıntılı. Yağ, yağıntı, yağıntılı. Kök 2 leksik şəkilçi. Çəkilişdə. Çək, çəkil, çəkiliş, də. 2 leksik 1 qrammatik şəkilçi. Təmiz, təmizlə, təmizləyici. Kök 2 leksik şəkilçi. Gəmir, gəmiricilər. İndi tapşırıqlar sözündə tapşır sözün kökü ıq leksikdir, lar qrammatikdir. Düzgün verilməyən Y variantıdır. Çünki burada 2 leksik verib, amma əslində sözdə 1 leksik 1 qrammatik şəkilçi var. Qaldırıcılardan qaldır sözün kökü ıcı leksikdir, lar və dan qrammatikdir. 1 leksik 2 qrammatik şəkilçidir. Cavabımız A variantıdır. Əsəbləşdirdin. Əsəb, əsəbi, əsəbləş, əsəbləşdirmək, yəni 3 leksik, D və N qrammatik şəkilçilərdir. 3 leksik 2 qrammatik şəkilçi. Cavabımız C variantıdır. 113. Kök 2 leksik 1 qrammatik sxeminə uyğun gələn mücərrət mənalı düzəltmə ismi müəyyən edin. Biçmək feilindən biçin ismi, biçin ismindən biçinçi ismi əmələ gəlir. Lər qrammatik şəkilçidir. İsimdir, amma konkretdir. Biçinçi şəxsdir və onu biz görə bilirik. Süpürmək feilindən süpürgə ismi, süpürgə ismindən süpürgəçi ismi əmələ gəlir. Dən qrammatik şəkilçidir, amma bu da konkretdir. Gözəl sifətindən gözəllik ismi əmələ gəlir. Dən qrammatik şəkilçidir. Könül, könül ismindən könüllü sifəti, lər və in qrammatik şəkilçidir. Vəfa ismindən vəfasız sifət əmələ gəlir. Vəfasız sifətindən vəfasızlıq ismi əmələ gəlir. Dır qrammatik şəkilçidir. Cavabımız olur Y variantı. Suvaqçılarımız. Suva, suvaq, suvaqçı. 2 leksikdir. Lar və ımız qrammatikdir. 2 leksik, 2 qrammatik şəkilçi. Cavabımız D variantıdır. Qocalmazsan. Qoca, qocal, l leksikdir. M, az və san. Bunlar da qrammatik şəkilçilərdir. Yəni kök 1 leksik, 3 qrammatik şəkilçidən ibarətdir. Cavabımız D variantıdır. Dinləmirəm. Dinlə sözün köküdür. M inkarlıq şəkilçidir, qrammatikdir. İr və əm bunlar da
qrammatik şəkilçidir. Kök 3 qrammatik şəkilçidən ibarətdir. Tərkibi kök 2 leksik bir qrammatik şəkilçidən ibarət sözü müəyyən edin. Yar, yardan yara, yaradan yaralı əmələ gəlir. Lar qrammatik şəkilçidir. İş, işdən işlə əmələ gəlir. Di və ki qrammatik şəkilçilərdir. Könül, könüldən könüllü, könüllüdən könüllülük əmələ gəlir. Baxdan baxla əmələ gəlir. D qrammatik şəkilçidir. Məktəbdən məktəblə əmələ gəlir. Lər qrammatik şəkilçidir. 2 leksik bir qrammatik istəyirdi bizdən. Cavabımız olur A variantı. 118. Demək kök 2 leksik, 2 qrammatik sxemini istəyir. Meşə sözün kökü lər və də qrammatik şəkilçilərdir. Könül sözün kökü lü və lük leksik şəkilçilərdir. Döydən döyüş əmələ gəlir, döyüşdən döyüşçü əmələ gəlir. Lər qrammatik şəkilçidir. Soyu, soydan soyuq, soyuqdan soyuqla əmələ gəlir. Mış və an qrammatik şəkilçilərdir. Cavabımız D variantı olur. Coğrafiya sözün kökü ç leksikdir, lar qrammatikdir. Kök 2 leksik bir qrammatik sxemini istəyir. Qardaş sözün kökü lıq leksik, ımız qrammatik. Üzüm sözün kökü çü leksikdir, lər və dir qrammatikdir. Cavabımız demək olur B variantı. Əmək sözün kökü daş və lıq leksikdir. Dan qrammatikdir. Daha doğrusu B yox, C variantıdır cavabımız. Çünki bizdən 2 leksik bir qrammatik istəyir. B variantında 1 leksik 2 qrammatikdir. Üzgüçlərimiz üz, üzmək feilindən üzgü, üzgüdən üzgüçü əmələ gəlir. Lər və imiz qrammatik şəkilçidir. Əkdən əkin, əkindən əkinçi əmələ gəlir. Lər və i qrammatik şəkilçidir. Cavabımız C variantıdır. Ucalmışsınız. Uca, ucal, mış və sınız qrammatik şəkilçilərdir. 1 leksik, 2 qrammatik. Cavabımız A variantıdır. Balıqçılarımızda balıq, çı leksikdir. Lar, ımız və da qrammatik şəkilçilərdir. Döşə, döşədən döşək, döşəkdən döşəkçə əmələ gəlir. Də və dir qrammatik şəkilçidir. Cavabımız B variantıdır. Kitabdan kitabxana əmələ gəlir. Da və dır qrammatik şəkilçidir. Dinlə sözün kökü dinlədən dinləyici əmələ gəlir. Lər və imiz qrammatik şəkilçidir. Danışdan danışıq əmələ gəlir. Lar və ımız qrammatik şəkilçidir. Salamlaşırıq. Salam, salamlamaq, salamlaşmaq. 2 leksik, ır və ıq qrammatik şəkilçidir. 2 leksik, 2 qrammatik şəkilçi. Cavabımız C variantıdır. Növbəti 123. Hansı sözlər 2 leksik, 2 qrammatik şəkilçidən ibarətdir? Yol, yoldan yoldaş, yoldaşdan yoldaşlıq əmələ gəlir. Imız və ın qrammatik şəkilçilərdir. Könül, qrammatikdir, dəki leksikdir, lər qrammatikdir. Barama sözün kökü ç leksikdir, lar və dan qrammatikdir. Sönündən sönük əmələ gəlir, sönükdən sönükləş əmələ gəlir, miş və dir qrammatikdir. Soyudan soyuq, soyuqdan soyuqla, mış və dir qrammatikdir. Birdən birinci, birincidən birincilik, in qrammatikdir. Bizə 2 leksik 2 qrammatik lazımdır. Birinci sözü götürürük, 4'ü götürürük, bir də 5'i götürürük. Cavabımız C variantıdır. 124. Sözlərdən hansının tərkibinə görə təhlilində səhvə yol verilmişdir? Gəlməyəcək. Gəl sözün kökü mə və əcək. Bunlar qrammatik şəkilçilərdir. Gülüşündən, güldən gülüş, ün qrammatik, dən qrammatik. Səhvə yol verilmişdir. Elə B variantındadır. Çünki kök 1 leksik 2 qrammatik şəkilçidən ibarətdir. Rast sözün kökü laş leksik, ır və ıq qrammatik şəkilçilərdir. Mal sözün kökü dar leksik, lıq leksik, da qrammatik şəkilçidir. Birdən birinci, birincidən də birincilik əmələ gəlir. Cavabımız B variantıdır. 125. Hansı sərgidəki sözlərin tərkibində 2 leksik şəkilçi vardır? Qarşıladı. Qarşı sözün kökü la leksik, d qrammatik. Bilmirdi. Bil sözün kökü m inkarlıq. İrindiki zaman şəkilçisi, d hissəci. Salam sözün kökü. Salamdan salamlamaq, salamlamaqdan salamlaşmaq əmələ gəlir. Maq qrammatik şəkilçi. Göndər sözün kökü diyi fe'l sifət qrammatik şəkilçidir. Hirs sözün kökü lən leksik, mək qrammatik. Cavab, cavabdeh, cavabdehlik. Biçdən, biçin, biçindən biçinci. Düz, düzgün, düzgünlük. Tanı, tanış, tanışlıq. Cavabımız olur C variantı. Bacar sözün kökü dığı qrammatik şəkilçi. Yaş, yaşa, d və lar qrammatik şəkilçi. Alov, lan leksik, maq qrammatik şəkilçi.
Tərif sözün kökü lə, leksik, ir qrammatik şəkilsi. Vəfa sözün kökü sız, leksik şəkilsi. İstə, istək, istəkli. Demək cavabımız olmalıdır C variantı.